Mpox yeni pandemiya deyil və dayandırıla bilər. Ümumdünya Səhiyyə Təşkilatı ekspertinin fikrincə, səhiyyə işçiləri Mpox virusunun yayılmasına necə nəzarət edəcəyini açıq şəkildə bildiyi üçün bu yeni pandemiya deyil. Virusun yeni variantı və qlobal həyəcanla bağlı real narahatlıqlara baxmayaraq, Avropa üzrə regional direktor Dr. Hans Klug jurnalistlərə biz birlikdə Mpox virusu ilə mübarizə apara bilərik və etməliyik deyib. Həkimlər ümumi əhali üçün riskin az olduğunu və Avropa regionunda karantin tətbiq etməyə ehtiyac olmadığını vurğulayıb. Onlar kütləvi peyvənd etməyi deyil, ən çox risk altında olan qruplar üçün epidemiya şəraitində istifadə etməyi məsləhət görüb.